vaxtınız xeyir, hər zamanınız musiqi olsun deyib, yeni bir görüşümüzün başlanğıcında salamlayıram sizi. Əziz tamaşaçılar, musiqidən gözəl bir anlam varmı bu dünyada? Bizi bizdən alan, bizi duyğularımıza bağlayan ən böyük varlıq elə musiqidir. Bir də gəlin yaddan çıxartmayaq, musiqi insanın daxilində yatan dahiyanə imkanları açıb göstərmək gücünə malikdir. Və ələxsus söhbət dövrümüzün görkəmli bəstəkarı, neçə nəslin onun mahnıları ilə böyüdüyü sənətkardan gedirsə, bu mahnıların təsir qüvvəsi 2 qat artır. Söhbət sevimli bəstəkarımız, görkəmli bəstəkarımız, musiqini sevən və bizə sevdirən Cavanşir Quliyevdən gedir. Ürəkdən alqışlayırıq Cavanşir müəllimi. Əziz tamaşaçılar, bugün Cavanşir Quliyevin bəstələdiyi biri-birindən gözəl mahnılara səyahət etmək imkanımız var. Biz bəstəkarın yaradıcılığına bugün bir addımda yaxınlaşacağıq. Ekrana yaxın əyləşin. Çox gözəl nəğmələr seçilib, çox gözəl ifaçılar onları təqdim eləyəcək. Və bu mahnılar ətrafında əhvalatlar, xatirələr, onların yaranma tarixi, onların bizə təsirindən biz qonaqlarımızdan söz açacağıq. Amma gəlin əvvəldə Cavanşir Quliyevlə bağlı bir süjetimiz var. İzləyək. Arzum elə bir musiqi yaratmaqdır ki, coğrafiyasından asılı olmayaraq dünyanın hər güşəsində qavranılsın. Yaradıcılığında milli mənbələrdən bəhrələnən bəstəkar Cavanşir Quliyev sazı kamera musiqisində kamanla, violonçellə, fleyta ilə bərabər şəkildə tətbiq edərək ilk dəfə sazı, zurnanı, simfonik və simfo-caz orkestrlərin tərkibində əsas alətlər şəklində işlədib. Milli musiqinin dərin qatlarına enən bəstəkar akademik janrda yaratdığı əsərlərlə yanaşı kino və dram musiqisi də bəstələyib. Etiraf edək ki, Cavanşir Quliyevin populyarlığının əsas səbəbi onun rəngarəng nəğmələrindədir. Bunlar ötən əsrin 70-ci illərində yaranıb. Onun mahnıları qeyri-adi səslənməsi, təravətli intonasiyaları, təbiiliyi və səmimiyyəti ilə heyran eləyir. Bu mahnıları dinlədikcə kökümüzə qayıdır, onların qoynunda qəribə rahatlıq duyuruq. Şahlana güler gül, gönçersin ayın eli, Gülistan'ın bahar kızı, sen gül çiçek istemem. Seveceğim, seni seveceğim, seni ben. Geleceğim, seslen geleceğim. Fəxrlə deyə bilərik ki, Cavanşir Quliyev mahnılarından bəziləri musiqi simvolları səviyyəsinə yüksəlib. Doğma yurda sevgisinin rəmzi bura vətəndir. Bir yarpaq da vətəndir. Ənənələrimizə məhəbbətin ifadəsi Novruz gəldi. Nəhayət, vətənpərvərliyin mücəssəməsi Əsgər marşı. Bu marşla bəstəkar minlərlə insanı vahid bir hisslə yaşamağa, birləşməyə çağırdı. Sevindirici haldır ki, harada səslənməsindən asılı olmayaraq Cavanşir Quliyevin nəğmələrində Azərbaycan musiqi mədəniyyətinin ruhu hökmranlıq eləyir.
Beləliklə, xanımlar və cənablar, Cavanşir Quliyevin bəstələdiyi ölməz nəğmələrdən biri Tənha Qadın adlanır. 2000-ci illərin əvvəlləri idi. Cavanşir Quliyevə bir xanım telefon açıb, özünü təqdim etmədən və görüşmək belə istəmədən şeirdə Tənha Qadın adlı bu gözəl şeiri telefonda bəstəkara oxuyur. O qədər sözlər Cavanşir müəllimi tutur ki, bir nəfəsə mahnını yazır. Mahnının ilk ifaçısı və bizə onu sevdirən xalq artisti Aygün Kazımova olub. Və günü bugün də Tənha Qadın həyat yoldaşını, oğlunu, doğmasını itirən qadınların sanki bir həyat leytmotivinin əksinə çevrilib. Tenha kadın susma danış, tenha kadın susma danış, ömür yolun bana tanış. Söyle görüm bu hayatta, söyle görüm bu hayatta, neler çektin, neler gördün. Sınavlardan nece geçtin, sınavlardan nece geçtin, neler gördün, neler çektin. Kadın bir cadım, tenha kadın bir cadım, koy dünyana yakın gelip. Tenha kadın susmadan, tenha kadın susmadan, ömür yolun bana tanış. Tenha kadın bir cadım, tenha kadın bir cadım, koy dünyana yakın gelip. Tenha kadın susmadan, tenha kadın susmadan, ömür yolun bana tanış. Söyle görüm bu hayatta, söyle görüm bu hayatta, neler çektin, neler gördün. Sınaklardan nece geçtin, sınaklardan nece geçtin, neler gördün, neler çektin. Bilirəm ki buz ocağın, bilirəm ki buz ocağın, nəfəsindən qızılmadı. İllər ötür bu illərdə, illər ötür bu illərdə, tənhalığın bir cadanda azalmadı. Uzan zülmət gecələrdə, uzaq ulduzlara, talihindən söz açdınmı? Səssizliyə düzmək çətin, baş götür bu boşluqdan. Hara gəldi, necə gəldi, heç qaçdınmı? Hara geldi,
necə gəldi, heç qaçdınmı? Hara gəldi, necə gəldi, heç qaçdınmı? Tənha qadın, sənin adın, miski qız, arzuların, sınıq-sınıq, qol qanadın, qırıq-qırıq, susmadan, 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 susmadan. Zabitə Alıyeva, əziz dostlar. Zabitə, xoş gördük, xoş gəldiniz. Buyurun. Ay, məşhur mahnıya müraciət eləmək də çətin məsələdir ya. Buyurun. Cavanşir müəllimə həsr olunmuş bir gecədə olmaq və bu ağırlıqda bir mahnını necə deyim, mənə təklif eləyəndə çox fikirləşdim ki, inşallah ki, mən yəni öhdəsindən gəlməyə çalışaram. Əsas məsələ Cavanşir müəllimə mən can sağlığı arzu edirəm. Çox xoşbəxtəm ki, mən onu canlı olaraqdan görmüşəm və tanıyıram da. Can sağlığı arzu edirəm və çox istəyirəm ki, hər zaman bizim yanımızda olsun inşallah. Amin, amin. Çox sağ olun Zabitə. Cavanşir müəllim, susmaq yox, danışmaq zamanıdır. Və mən çox istəyirəm, düzdür, mahnının tarixçəsi ilə bağlı balaca bir məlumat verdim tamaşaçılara. Amma bildiyim qədər mahnını ilk olaraq elə siz özünüz ifa eləmişsiniz, düzdür? Vaxtı ilə demək bir televiziya kanalında Aygün Kazımova'nın verilişi vardı. Aha. Aparıcı olaraq Aygün verilişlər aparırdı. Və 8 Mart Qadınlar Gününə bir 10-15 gün qalmış. Sən dedin o hadisəni, mənə bir xanım zəng elədi, şeiri verdi, mahnını yazdıq. Aygün məni verilişə dəvət elədi 7 Martda, bir gün qalmış. Aha. Mən də düşündüm ki, elə bu bayrama, bayram deməyək, çünki o vaxtı bizim demək torpaqlarımız gedən vaxtlarda hər bir bayram bizim üçün biraz başqa rəngə boyanırdı. O da elə, yenə də müəyyən qədər qadınların günü olduğu üçün mahnını özüm oxudum studiyada, vaxt yox idi müğənni ilə, başqa müğənni ilə oxutmağa. Oxudum, apardım verilişə. Verilişdə oxudum, Aygün verilişdə ilk dəfə eşitdi mahnını və mənə dedi ki, mən bu mahnını oxumaq istəyirəm. Dedim, nə deyəcəm, lap yaxşı Aygün, gəl oxuyaq. Gəldi, yazdıq mahnını. Sonra mahnı radiolarda dolaşandan sonra belə qərar verdi ki, bəs bu mahnı insanlara belə təsir eləyir, istəyirəm bir klip də çəkək bu mahnıya. Klipi də çəkildi, bir parçasında göstərdiniz siz. Tarixçəsi belə. Nə gözəl. Bu mahnılar yaşamalıdır. Onlar yeni nəfəsdə, yeni təqdimatlarda mütləq yaşamalıdır. Bizim qonaqlarımız sırasında Cavanşir müəllimin əslində çox doğma, əziz, dost bildiyi insanlar bugün əyləşib. Onlardan biri bizim yenə də dövrümüzün görkəmli rejissoru, Respublikamızın xalq artisti Ramiz Həsənoğludur. Gəlin alqışlayaq Ramiz müəllimi. Ramiz müəllim, xoş gəlmişsiniz əvvəla. Dostunuzun, qardaşınızın bir yaradıcılıq gecəsidir, desəm yanılmaram. Bir də ki, sizin dostluqdan savayı çox xalqımıza bəhrəsi olan əməkdaşlığınız var axı. Ramiz müəllimin tamaşalarının böyük əksəriyyətinin musiqi tərəfdən tərtibatı, təminatı, bəstəkarı Cavanşir Quliyevdir, əziz dostlar. Gəlin bir balaca o dostluğu, o dönəmi yada salaq. Elə bu mahnıdan bəlkə bir təsiri varsa sizə, onu da söyləyə bilərsiniz. Buyurun. Əslində, yəni bu mahnıya qulaq asmaq lazımdır və danışmaq lazım deyil. Bəli. Çünki o mahnı özü böyük bir bədii əsərdir. Təkcə musiqisi ilə, yox mənası ilə. Və Cavanşirin bir neçə, bəlkə də daha çox mahnıları məhz bu səpkidə yazılıb. Yəni orada hər birində insan taleyi, insan dramı var. O mənada mən çox sevinirəm ki, bizim Cavanşirlə 70-ci illərdən üzü bəri gələn dostluğumuz davam eləyir və bugün də biz bir yerdəyik. Təşəkkür edirik sizə və əziz tamaşaçılar, keçək növbəti mahnıya yenə də çox sevilən, çox əziz bəstələrdən, mahnılardan birini təqdim eləyəcək. Söhbət hamımızın əzbər tanıdığı Bura Vətəndir mahnısından gedir.
Ötən əsrin 70-ci illərinin sonunda yazılıb bu mahnı və o dövrünün bir hadisəsi idi. Mahnının söz müəllifi bugün bizim qonaqlarımız sırasında iştirak edən şair Dilsuz Mustafayevdir. Gəlin alqışlayaq. Və mən bir məqamı sizə söyleyeyim. Bu şeiri Yemen türküsündən bəhrələnərək yazıb. Yəni bizim qonağımız Dilsuz müəllim biraz sonra özü də danışacaq. Ümumiyyətlə Cavanşir müəllimin yaradıcılığında bir çox yeniliklər var. O novator bəstəkardır. Baxın, yaradıcılığında saz, zurna, türk ritimləri, qərb rokunu sintez edən, dövrünün qeyri-adi mahnılarını yazan bəstəkar, bax bu şeiri də eşidən kimi onun melodiyasını hiss eləyir və bugün bütöv Azərbaycandan söz düşəndə bura vətəndir ən gözəl tablosudur bütöv Azərbaycanın ki gözümüz önündə açılır. Su
şuşadı, şuşadı, gülüm şuşadı. Bura şuşadı, şuşadı, gülüm şuşadı. Güzel şuşadı, şuşadı, balam şuşadı. Üzme gülünü, gülünü, balam gülünü. Gülü koşadı, koşadı, güzel şuşadı. Gülü koşadı, koşadı, güzel şuşadı. Bura şekidi, şekidi, balam şekidi. Güzel şekidi, şekidi, balam şekidi. Bura şekidi, şekidi, balam şekidi. Güzel şekidi, şekidi, balam şekidi. Yine dünyadan, dünyadan, balam dünyadan. Ezel şekidi, şekidi, güzel şekidi. Ezel şekidi, şekidi, güzel şekidi. Buna beterdi, gülü biterdi. Elim çatardı, elim yeter. Buna beterdi, buna beterdi, buna beterdi. Elim çatandır, gülüm yetendir. Bura betendir, bura betendir. Vüsal Hacıyev. Vüsal buyurun. Buyurun. Cavanşir Quliyevin adı gələndə mən uşaq kimi oluram, özü də bilir. Ondan mənə zəng gələndə, mənə axtaranda çox sevindim. Dedim ki, nəhayət ki mənim arzularım reallaşır. Uşaqlıqdan sevdiyim, bəyəndiyim, həsrətlə izlədiyim və zövq aldığım bir bəstəkardır. Allah ona can sağlığı versin. Yaxşı ki, Azərbaycan musiqisində Cavanşir Quliyev var və onun imzası var, onun əsərləri var. Mən də çox böyük məmnuniyyətlə, çox böyük sevə-sevə mahnını ifa elədim. Bura vətəndir mövzusu olanda biz təbii ki, tam qəlbimizlə, ürəyimizlə, sevgimizlə bu nəğmələri ifa edirik. Mahnının mətn müəllifi Dilsuz Mustafayev bizim studiyamızdadır. Alqışlayaq. Dilsuz müəllim, elə gözəl şeir yazmışsınız ki, valla adam mahnıya qulaq asır, bir-bir bölgələrdən Azərbaycanı gəzirsən. Yəni, məsafə qət etməyə ehtiyac yoxdur. Sanki gedirsən orada, dolaşıb qayıdırsan. Buyurun. Məqsəd elə o olub. Həmin dövrdə Qarabağla bağlı, ondan sonra Naxçıvanla bağlı mahnılar vardı. Amma mən fikirləşirdim ki, biz elə bir mahnı yazaq ki, Azərbaycanın bütün xəritəsini ehtiva eləsin. Yəni orada bizim bütün mahallarımız olsun. Belə bir mahnı fikirləşmişdim. Fikirləşirdim ki, yazım və bura vətəndir. Bunu yazdım. O Cavanşir'i oxudum, göstərdim. Dedim ki, mən belə bir mahnı yazmışam. Cavanşir də bəyəndi. Və biz hər gün bir yerdə olurduq. Bir yerdə bir müzakirə elədik falan. Belə qərara gəldik ki, bundan bir mahnı, əl-ələ verək bir mahnı düzəldək.
O vaxt mahnının mətnləri əvvəlcədən mahnının mətni elə musiqinin özü də ifadə, bədii şura vardı. O bədii şuradan hökmən keçməli idi. Hökmən keçməli idi. Mən deməli mahnının mətnini apardım hemen bədii şuraya ki onlar baxsınlar, razılıq versinlər, biz işimizə başlayaq. Sizin indi dinlədiyiniz mətndən fərqli olaraq orada 2 bənd də vardı. Dərbəndlə bağlı bənd vardı. Bir də Təbrizlə bağlı bənd vardı. Bədii şurada belə hesab elədilər ki, ölkəşünaslıq nöqteyi nəzərindən yanaşsaq, Dərbənd Rusiya Federasiyasına məxsusdur, Təbriz İran ərazisidir. Yəni bu qalmaqala səbəb ola bilər. Siyasi qalmaqala səbəb ola bilər və xüsusən elə bir vaxtda ki, yəni Azərbaycanda o milli hisslərin dirçəldiyi bir vaxtda və bu da hansısa təşkilatların heç şübhəsiz ki, nəzarət altında idi. Onlar bundan xəbərdar idilər falan. Fikirləşdilər ki, mahnını xilas eləmək üçün, ortaya çıxartmaq üçün Təbrizdən və Dərbənddən əl çəkmək məsləhətdir. Əvəzində mənə təklif edilər ki, Araz həm o tərəfindir, həm bu tərəfin. Arazla bağlı bir bənd salaq. Mən də çox könlümə dəymək istəmədilər. Və Arazla da bağlı mahnını yazdıq, razılıq verdilər. Razılıq verəndən sonra Cavanşirlə Çox güzel. Davam eləyəcək. Görün bizim adi mahnı kimi oturup dinleyip zövq aldığımız mahnıların arkasında ne büyük prosesler var onların dünyaya gelişine kadar. Əlavəniz var. Təbrizlə Dərbəndin hadisəsi Gəncə kəlməsini xilas elədi. Fikir verirsiniz, Gəncə var. Birinci kupletdə Gəncə var. O vaxtı Gəncə yox idi, Kirovabad idi. Oranın adı Kirovabad idi. Onu unutdular. Yəni diqqət getdi Təbrizlə Dərbəndə. Gəncə aradan sıyrıldı, keçdi. Gəncə aradan çıxdı. Ne yaxşı, heç olmasa belə qaldı. Bu cür qaldı tarixlər. Əziz dostlar, bizim qonaqlarımız sırasında daha bir şair iştirak eləyir. Həm də şairdən başqa çox böyük fikir və söz adamıdır bu insan. Türk Dünyası Uluslararası Araştırmalar Akademiyasının professoru Rüstəm Behrudini gəlin alqışlayaq. Rüstəm benim hoş gelmişsiniz. Bu alkışlar sizin içindi. Bütün bu deyək ki titullarla yanaşı həm də sizin nə qədər dostcanlı bir insan olduğunuzu bilirəm və ələxsus söhbət Cavanşir Quliyevdən gedirsə. Buyurun. Tabii ki Cavanşir müəllim mənim uzun illərin dostudur. Hətta nə vaxt tanış olduğumuzu belə xatırlamıram mən. 20 ildir, 25 ildir, 30 ildir bilmirəm. Qaldı ki Cavanşir bəyin yaradıcılığı haqqında bir şeyler demək istəyirəm. Mən Azərbaycanda çox istedadlı adamlar tanıyıram. Mən elə fikirləşdirəm ki, o adamla əgər 3 adam varsa onun biri mənim dəyərli dostumdur. Bir də istedadlı adam olmaq olar. Mən sizə bunu deyirəm də. Bax, istedad. Ancaq o adam sənətkar olmaya bilər. Niyə? Sənətkarı xarakterize edən bir şeylər var. Xarakterin olmalıdır. Ləyaqətin və kişiliyin olmalıdır. O 3 saydığım 3 şeyin 3'ü də deməli mənim dostumda var. Ne güzel. Təbii ki, mən şairəm və mən ancaq söz adamıyam da. Mən həmişə söz haqqında fikirləşmişəm. Söz nədir? Heç vaxt musiqi haqqında fikirləşməmişəm. Sadəcə onu dinləmişəm və ondan zövq almışam. Ancaq günlərin bir gün gördüm ki, insanın əsl mahiyyətini ifadə edəcək bir şeyler satmır. O neymiş sən demə? Musiqi. Musiqi sözün libasıymış sən demə. Bəli, bəli. Mən bir şeyler deyim. Mənə hərdən elə gəlir ki, bu Cavanşir Quliyev niyə Azərbaycandan getdi? Səbəbini deyim sizə. Mən həmişə fikirləşmişəm ki, uzaqları olan adamın yaxınları olmur. Və uzaqları olmayan adamın da adamlığı yoxdur. Mütləq uzaqlarda olmalısan, uzağı görməlisən. Bilməm fikrimizə, mən də özüm haqqında yazmışam ki, mənim tək şairim bilsən qardaşı, atası, anası, bacısı olmur. Bilməm fikrimi çatdıramıyor. Bəlkə də ancaq deməli mənim dəyərli dostum Azərbaycandan gedəndə
Azərbaycanın bütün dərdi sərini, bütün problemlərini, dağını, düzünü, dərdini hamısı ürəyində aparmışdı Kibrə. Və onun yazdıqlarından orada o görsənir ki, o Azərbaycanı öz içində aparmışdı. Nə yaxşı o Azərbaycanla bir yerdə qayıdıb indi. Öpürəm səni qardaş. Və bizim studiyamızda əziz tamaşaçılar bir xanım qonağımız iştirak eləyir. Azərbaycan ədəbiyyatında yenə də çox dəyərli yazıcılarımızdan biri Əlibala Hacızadənin adını mütləq çəkməliyəm. Çünki İtkin Gəlin əsərinin alqışlarımız ruhuna, Vəfalım mənim, sonra ekran həllində Taleyin qisməti televiziya tamaşası kimi təqdim olunan bu tamaşaların ikisinin də bəstəkarı Cavanşir Quliyevdir və tamaşalara o qədər uğurlu mahnılar yazıldı ki, onlar tamaşadan əlavə özünün mahnı həyatını yaşadılar və bugün Əlibala Hacızadənin övladı, əməkdar jurnalist Asiya Hacızadə bizimlə birlikdə studiyamızda iştirak eləyir. Asiya xanım, xoş gəlmisiniz. Xoş gördük. Cavanşir Quliyev dünyasının hamımız qonağıyıq bugün. Buyurun. Sözsüz ki, benim rəhmətlik atam həyatda olsaydı o daha təfsilatı ilə daha geniş Əlbəttə. danışardı bu barədə. Amma mən bir övladı kimi demək istəyirəm ki, Cavanşir müəllim ümumiyyətlə bizim musiqi məktəbimizin ən görkəmli nümayəndələrindən biridir. Öz sözünü demiş, yeni nəfəs gətirmiş. Yaddaşlarda, onun əsərləri illərlə yaddaşlarda qalıb. Mənim atamla Cavanşir müəllimin əməkdaşlığı İtkin Gəlin serialı ilə başlayıb. Bəli, Bu bəli. Azərbaycan telemekanında ilk Azərbaycan serialı idi. Çox böyük uğurdur ki, onun mahnılarını və musiqisini Cavanşir müəllim bəstələyib. Bunun sayəsində o serial elə indiyə kimi yaşayır, ayaqdadır, izlənilir, dinlənilir. Ümumiyyətlə atam Cavanşir müəllimə əməkdaşlığını çox yüksək qiymətləndirirdi. Onun istedadına, fitri istedadına və yaradıcılığına çox böyük önəm verirdi. Çox sağ olsun Cavanşir müəllim belə Çox sağ olun Asiya gözəl xanım. musiqilər yaratdığına görə. İndi əziz tamaşaçılar Cavanşir Quliyevin bəstələdiyi daha bir gözəl mahnını eşitməyimizin zamanıdır. Söhbət Kim Bilir mahnısından gedir. Növbəti bu eşidəcəyiniz mahnı 2003-cü ildə Ramiz Həsənoğlu, Vaqif Səmədoğlu'nun Yumurta əsərini ekranlaşdırır və tamaşanın bəstəkarı Cavanşir Quliyev Vaqif Səmədoğlu'nun sözlərinə indi dinləyəcəyimiz Kim Bilir mahnısını yazır. Doğru nedir, yalan nedir, giden nedir, kalan nedir, kim bilir, hey kim bilir. Yaxşı nedir, yaman nedir, əsil nedir, güman nedir, kim bilir, hey kim bilir. Doğru nedir, yalan nedir, geden nedir, kalan nedir, kim bilir, hey kim bilir. Yaxşı nedir, yaman nedir, əsil nedir, güman nedir, kim bilir, hey kim bilir. Akşam nedir, seher nedir, sevinç nedir, keder nedir, kim bilir, hey kim bilir.
Mehin Hümbətova, əziz tamaşaçılar, təşəkkür edirik. Mehin, əyləşin. Bəli, necə də müasir dövrümüzlə ayaqlaşan bir söz. Bəzən müəyyən proqnozlar verəndə deyirik, kim bilir. Əziz dostlar, elə bu məqamda söyləyək, kim bilir hələ Cavanşir Quliyev bizim üçün nələr yaradacaq, hə dostlar? Can sağlığı arzu edirik sizə. Maestro, buyurun Mehin, xoş gəlmisiniz. Xoş gördük. Cavanşir müəllim, sizi salamlayıram və mən çox xoşbəxtəm ki, mən öz adımı Cavanşir Quliyev yaradıcılığına yaza bildim. Mən buna görə çox xoşbəxtəm. Və bir də ona görə xoşbəxtəm ki, şəxsən Cavanşir müəllim özü mənə deyəndə ki, mən istəyirəm mənim bəstəmi ifadə etsən, özdə bir yox, 3 bəstə. Mən bir səski necə böyük həyəcan və xoşbəxtlik hissləri keçirdim. Buna görə Cavanşir müəllimin etimadına görə təşəkkür edirəm. Cavanşir müəllim etimad göstərdi. Buna görə mən çox xoşbəxtəm. Həyəcanımı və xoşbəxtliyimi sizə sözlərlə ifadə edə bilmərəm. Əlbəttə, əlbəttə. Buyurun. Məhin və bir neçə başqa gənc müğənniləri mən öyrəndim ki, xanəndəlik təhsilləri var və təcrübə bizə göstərir ki, xanəndəlik təhsili olan müğənnilər sonradan bəstəkarların xalq üslubunda, belə deyək, Azərbaycan üslubunda yazdıqları mahnıları rahat oxuyurlar. Çünki xanəndəlik təhsili görən bütün muğamların boğazlarını, güşələrini öyrədirlər onlara. Alışıqdılar artıq o boğazlara. Ona görə də onlarla işləmək rahatdır. Bu mənada da Mehinlə çox rahat işlədik. 3 mahnı deyil, 3 mahnı elə 3 dəqiqənin içində oxudu. Yəni çox rahat getdi. Çünki nə deyirdimsə o saat anlayırdı, başa düşürdü nə lazımdır, hansı boğaz lazımdır, hansı xırdalıq burada lazımdır, bilirdi hamısını. Çox sağ olun Cavanşir müəllim. Ramiz müəllim, gəlin sizlə davam eləyək. Yumurta əsərinin biz dedik ki, bu soundtrackıdır belə, müasir dillə desək, həmin televiziya tamaşasına yazılmış mahnıdır. Necə idi o dönəm, onu proses, hazırlıq, çəkiliş, bəstəkarla işbirliyi bir yada salaq? Ümumiyyətlə, elə bir işlərin ortaya çıxmağı bir nağıl kimi bir şeydir. Çünki baxın, görün hansı adlar orada iştirak edirlər. Vaqif Səmədoğlu, dramaturq. Cavanşir Quliyev, bəstəkar. Sevilən ifaçılar Dilarə Əliyeva, Sabir Məmmədov və s. Yəni, və onların yorulub bir-birinə, yəni istər-istəməz o nəticəyə gətirdi ki, film hökmən bir gözəl mahnı ilə bitməlidir. Cavanşir də onu elədi. Hər zaman olduğu kimi öhdəsindən işin məharətlə gəldi Cavanşir müəllim və studiyamızda biraz sonra onun ifasını eşidəcəyik. Gənclər sırasında əməkdar artist Şölə Səfərəliyeva da əyləşib və gəlin alqışlayaq Şöləni də. Şöyle sənə də belə bir şans güldü üzünə ki, Cavanşir Quliyev bəstəsini ifa eləyəsən. Yenə deyirəm, bu gənclər üçün böyük bir tərcümeyi haldır və məncə bunun dəyərini bilməlisiniz. Buyurun. Bütün ifaçılarımız hamısı eyni cümlədən başladı ki, Cavanşir müəllim bir gün zəng vurdu və dedi ki, ay bala, mahnım var, ifa eləmək istəyirsənsə, məmnuniyyətlə səni dəvət edirəm konsertimizə. Və mənə də eyni ilə belə zəng gəldi və bu anda mən ümumiyyətlə bizim filmləri, tamaşaları uşaqlıqdan sevirəm. Yaşıl eynəkli adam tamaşası yeri gəlmiş ki, yadıma düşdü. Əjdaha başları ilə hamını yığırlar bir araya və Cavanşir müəllim də hardasa o həmin o oradakı bəli personajı xatırlatdı bu zənglərlə və mənə də belə bir zəng gəldi. Cavanşir müəllim 2 mahnısını təklif elədi ifa eləməyə. Çox xoşbəxt idim həqiqətən. Çünki biz Cavanşir müəllimi uşaqlıqdan görmüşük, sevirik, sevəcəyik. O, siz çox gözəl dediniz ki, canlı karife idi. Yaşayan klassiklərimizdəndir. Bəli, Allah ona sağlam ömür versin. Və təbii ki, belə bir böyük insandan, gözəl bəstəkardan zəng gəldisə, sən düşünmədən qaça-qaça gedəcəksən səs yazmaya və təbii ki, mən də eynən belə elədim və bugün də buradayam. Çox xoşdur mənim çünki mənim də bəstələrimin içərisində artıq bu gözəl bəstəkarın adı var, Cavanşir Quliyev. Hər zaman sevə-sevə ifa eləyəcəm və təbii ki, Cavanşir müəllimin mahnıları ən gözəl səhnələrdə səslənməyə layiqdir. Çox sağ ol, şöyle təşəkkür edirik. Sağ olun.
Elə növbəti mahnının adından iştirak eləyib, çıxış eləyib bir daha bəstəkara və burada əyləşən bütün qonaqlara xoş gəldi söyləyirəm. Çünki mahnı Xoş Gəldin adlanır. Ümumiyyətlə bu başlıqlı bir neçə mahnı bəstələyib Cavanşir müəllim. Məsələn, Xoş Gəlmisiniz Aygün xanım ifa edirdi zamanında. O da gözəl mahnılardan biriydi. İndi eşidəcəyiniz Xoş Gəldin mahnısı da bəstəkarın yaradıcılığa başladığı dövrlərin lap əvvəlini, ilkin illərini əhatə eləyir. 1976-cı ilə qaydırıb. Qarayıb peymanım dolub, saralıb gözlərim solub, həsrətin çəkməkdən olub, sinəmə səhvar xoş gəldin. Qədəm qoy basta, sən bu diyara xoş gəldin. Süzdür bağlı gözləri, qaşlar qara xoş gəldin. Oğrundurub ya baxdın, müjganım sinəmə çaxdın. Cismimi yandırıb yaxdın, qalıb anlara xoş gəldin. Qaynayıb peymanım olub, sana gül rəngim solub. Qaynayıb peymanım olub, sana gül rəngim solub. Həsrətin çəkməkdən olub, sinəmə səhvar xoş gəldin. Sinəmdə eşqədən Sinəmdir eşqin dəftəri, sən dilimin əzbəri. Yazı aşıq əskəri, çəkməyə darə xoş gəldin. Oğrun durub ya baxdın, müjganın sinəmə çaxdın. Cismimi yaldırıb yaxdın, dağılıb anlara xoş gəldin. Qaynayıb peymanım olub, saram gül rəngim solub. Qaynayıb peymanım olub, saram gül rəngim solub. Həsrətin çəkməkdən olub, sinəmə səhvar xoş gəldin. Qaynayıb peymanım olub, saram gül rəngim solub. Həsrətin çəkməkdən olub, sinəmə səhvar xoş gəldin. Qaynayıb peymanım solub, həsrətin çəkməkdən olub, saram gül rəngim solub. Həsrətin çəkməkdən olub, sinəmə səhvar xoş gəldin. Vüsal İsrafilov, Vüsal bir xüsusi əhval-ruhiyyə ilə ifa elədi zaman mahnını. Bax, bu cür gəldi mənim qulağıma. Buyurun. Hər kəs salamlayıram. Bütün mahnılar gözəldir, hər zaman, hər il sevilir. Yəni, mahnının yaşı yoxdur. Bəli. Ona görə də o qədər gözəl bəstələyib ki, hər zaman dünya durduqca yaşayacaq Cavanşir müəllimin mahnıları. Allah ona can sağlığı versin. Cavanşir müəllim, deyirəm ki, necə bunu bacarmışsınız ha? Bütün mahnılar sevimli mahnılara çevrilib. Valla mənə bu sualı verəndə mən həmişə yadıma düşür bir hadisə. Anam həmişə mənə deyirdi ki, ayaq ol, sən onları hardan çıxardırsan? Allah. İndi mən o sualı biraz belə başqa formada verdim də. Təxmini məna eynidir. Hə, bu bizim işimizdir. Mən həmişə cavab verim. Bizim hərənin bir peşəsi var. Bizim də işimiz budur. İndi şükürlər olsun ki, Allahdır, təbiətdir, anamdır, atamdır, bir yetənək, bir bacarıq veriblər ki, bir şeylər eləyirik. Yəni, mən düşünmürəm ki, fövqəladə bir iş görürəm. Çünki Azərbaycanda o qədər gözəl bəstəkarlar olub ki, indi də var ki, onların arasında yəni yer eləmək özünə çox çətindir. Və mən də bir bezin bir qırağından vaxtı ilə yapışdım və davam eləyirəm. Güman eləyirəm ki, yenə də olsam, yenə eyni işlə məşğul olardım. Sağ olun. Var olun, var olun.
Rüstəm müəllim, mən bayaq dedim ki, bu mahnılar çox qəribədir. Hər birinin öz əhvalı var. Bu mətindən asılıdır, burada musiqi rol oynayır, amma Cavanşir Quliyev bunu bacarıb. Baxın, hansı mahnını eşidiriksə, tam başqa əhvala köklənirik. Mən Salih, Bax, üzr bunun istəyirəm. izahını istəyirəm. Salih, sizdən. üzr istəyirəm. O biraz Cavanşir təvəzzükarlıq edir. Ancaq o mətnlərdə seçib baxır. Baxın o, üzr istəyirəm, o el arasında tartan-partan deyirlər. O mahnının sözlərini kim yazır? Bax, sənətkar burada oturubdu deyə söz. Bəli. Vaqif Səmədoğlu yazıb. O sözlər... Ramiz əslində- Rövşənin sözlərinə Ramiz mahnılar Rövşənin var. sözlər. Cavanşir bəy, Azərbaycan ədəbiyyatını da bilən bir adamdır. O elə belə sıradan bir şey oxuya bilməz ki. Onun gözəlliyi də onun seçdiyi mətnlərdədir əslində. Bəli, bəli. Cavanşir bəyin də böyüklüyü oradadır ki, ədəbiyyatı bilir. Düzdür, biz musiqini bilməyə bilərik. Ancaq o borcludur ədəbiyyatı bilməyə. Çünki o mətni oradan seçəcək. Mənim şeirlərimə çoxlu mahnılar zaten var. Mən mahnı mətni yaza bilmirəm yəni. Və bacarmıram da, o da bir sənətdir əslində. Ancaq bu verilişdə mən sizin yanınızda bir şeir oxuyacağım. Və onu hədiyyə edəcəm qardaşıma Cavanşir bəyə ki, ona musiqi yazsın. Mən ilk dəfədir ki, kiməsə mahnı mətni verəcəm. Bugün bunu edəcəksiniz. Ay, nə gözəl. Görün o nə gözəl mahnı olacaq. Rüstəm Behrudin sözləri, Cavanşir Quliyevin musiqisi, indi qalır ifaçı, onu da Cavanşir müəllim özü təyin edəcək. İnşallah. O sonra. İnşallah. Uğurlar olsun. Yeni işin təməli qoyuldu burada. Əla Rüstəm müəllim. Əziz tamaşaçılar, biz indi bir mahnı dinləyəcəyik. Ramiz müəllim, bu mahnı məxsusi olaraq sizi çox xoş və doğma duyğulara qaytaracaq. Çünki söhbət Yarım Gilə mahnısından gedir. Və bu mahnını təsəvvür eləyin ki, Cavanşir Quliyev Ramiz Həsənoğlunun qızının toyunda məxsusi olaraq onun üçün bəstələyib. Görün nə gözəl bir fakt. Mahnını əziz tamaşaçılar 1991-ci ildə baş tutan bu toy günündə ilk dəfə Zülfiyyə xan Babayeva ifa edib. Sonradan mahnı Türk dünyasında da sevildi. Neçə Türk müğənnisi müraciət elədi bu mahnıya. Amma illər uzunu bu mahnını biz Brilliant Dadaşovanın səsində lap çox sevib qəbul etdik. Əzizim yarımı gilə, dərman ver yarımı gilə, ürəyim quş tək uçur, getməyə yarımı gilə. Əzizim yarımı gilə, dərman ver yarımı gilə, ürəyim quş tək uçur, getməyə yarımı gilə.
etmeye yarım gele, etmeye yarım gele. Köyüne yaşıl olan, giyin yaraşıl olan. Köyüne yaşıl olan, giyin yaraşıl olan. Gelme bizim mehleye, anam dalaşır oğlan. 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 Azizim yarım yine, derman ver yarım yine. Kuş tek uçur, gitmeye yarım yine. Azizim yarım yine, derman ver yarım yine. Yüreğim kuş tek uçur, gitmeye yarım yine. Gitmeye yarım yine. Azizim yarım yine, derman ver yarım yine. Yüreğim kuş tek uçur, gitmeye yarım yine. Azizim yarım yine, derman ver yarım yine. Yüreğim kuş tek uçur, gitmeye yarım yine. Gitmeye yarım yine, gitmeye yarım yine. Arzu Esenli. Çok sağ olun Arzu. Teşekkür edirik. Eşidək. Cavanşir müəllimə Allah can sağlığı versin. Cavanşir müəllim böyük şəxsiyyətdir və Cavanşir müəllimin bütün bəstələrini sevirəm demək olar ki. Amma bura vətəndir əsəri mənim üçün səsli sözlü bir əsərdir. Yəni səsli sözlü bir rəsm əsəridir demək olar ki. Və Rüstəm müəllimin sözünün qüvvəti, Cavanşir müəllim sözləri o qədər diqqət eləyir ki, hətta bu mahnını mən oxuyanda mən gördüm ki, Cavanşir müəllimdən öyrənəcək çox şeylərimiz var. Ana sözünün vurğusunda belə bütün sözləri demək olar ki, teksti incəliyir. Bəli, mütləq şəkildə. Ona görə mən bunu kənarda başqa bir studiyada oxuya bilməzdim. Çünki məsuliyyət daşıyırdım və bunun ifasında Cavanşir müəllim mənə böyük dəstək olub, kömək olub. Çox sağ olsun. Çok sağ olun Arzu, çok sağ olun. Ramiz müəllim, sizlə danışmamaq mümkün deyil. Qayıtdınız qızınızın toyu olan o illərə və nə duyğular yarattı bu mahnı sizdə? Bilirdiniz o vaxtı belə bir sürprizi var Cavanşir müəllimin? Yoxsa bu yəni gözlənilmədən baş tutdu? Gözlənilmədən. Gözlənilmədən oldu. Xəbərim yox idi. Yəni məclisin ortasında Cavanşir öz qonaqları ilə gəlmişdi, müğənnilərlə falan. Ona o toyun videosu var. Sonra bir dənə də bir şey, yaxşı bir məqam yadıma düşür. Artıq o mahnı üzə çıxandan sonra, toyda üzə çıxandan sonra Cavanşir onu deməli məxsusi bir xanımla yazdı. Və o yazılışın video zadı var. Yazılışın videosu var. Videosu var. Sosial şəbəkələrdə görmüşük. O videosu da var. Yəni mən çox sevindirici ki, bu deməli bir insan həyatında bir hadisə. Bəli. Yəni genişlənib, böyüyüb bədii bir hadisəyə çevrildi. Təbii ki, Cavanşirə minnətdarım. Var olun, çok sağ olun. Dilsuz müəllim, sizdə nə ovqat yarattı bu mahnı? Ben bütün bu mahnı, onu ben başa düştüm ki, çok güzel bir güne hediye eləyib. Bəli. Dostun, yaxın dostunun və məndə belə bir orqasiyası, bu o qədər sevinir ki o hadisəyə. Onu çox gözəl şəkildə ifadə eləyə bilib. Yəni o mahnıda o öz əksini tapdı. Mənim fikrim budur ki, Cavanşir çox istedadlı bir xalqın çox istedadlı evladıdır. Çok sağ olun Dilsuz müəllim. Bundan ancaq belə şeylər gözləmək olar. Cavanşir təkcə istedadı ilə, planla, ətrafındakı adamlara, dostlarına nümunə deyil. O, Cavanşir qədər arxivini formalaşdıran, Bəli, bəli. Cavanşir qədər öz irsinin qeydinə qalan ikinci bir adama mən rast gəlməmişəm. Bəli. Ən zəhmətkeş, o mənim indiyənə qədər rast gəldiyim ən zəhmətkeş Azərbaycanlıdır.
Ən zəhmətli. Gözəl. Elə zəhmətinin də bəhrəsi göz önündə. Şunu studiyadan tut, radyo, televiziya, tiyatrolar, bunlar hamısına bu adam vaxt tapıb çatdırıb. Bəli. Cavanşir Quliyev qədər zəhmətkeş adam yer üzündə bəlkə də yox. Eşq olsun. Çox sağ olun. Çox sağ olun. Əminəm ki o əzm, o güc indi də var, bugün də var və lazım olan halda yenə də hər yerə gücünü, qüvvəsini çatdırar. Bəli. Cavanşir müəllim. Ayşə xanım buyurun. Bu eşitdiyimiz mahnı necə bir ovqat, necə bir təsir yaratdı sizdə? Çox gözəl təsirat yaratdı. Ümumiyyətlə Cavanşir müəllimin bütün mahnıları hamısı yadda qalır, hamısı hələ bir ki əzbərlənir, hamısı qəlbə oxşuyur, hamısı heç fərqləndirmək də mümkün deyil, o qədər. Xüsusən də onun belə ritmli mahnıları o lap çox adamın qəlbinə oxşuyur və zümzümə eləyir adam həmişə özünü. Çox gözəl, çox gözəl. Çox sağ olun, çox sağ olun, var olun. Yaradır. Elə növbəti mahnını da məncə burada müğənni oxuyacaq, zalda əyləşənlər, elə ekran qarşısında əyləşənlər də Ayşə xanımın sözü ilə desək zümzümə eləyəcəklər. Mütləq söhbət Allah Allah mahnısından gedir. 1996-cı ildə Cavanşir Quliyev Dadaş Mehdinin sözlərinə Allah Allah mahnısını bəstələdi. Onun ilk ifaçısı xalq artisti Ağa Dadaş Ağayev oldu. Amma sonraki illərdə Kəmalə Rəhimli bu mahnını ifa elədi və mahnıya daha böyük populyarlıq gəldi. Kıyamettir Allah'a, kıyamettir Allah'a, ah kıyamettir Allah'a. Bu biçimde olmaz melek, revayettir Allah'a. Can neşeydir esirgemek, cinayettir Allah Allah, cinayettir Allah Allah. Sızıldayan bir isim diyor, ofsunlandım tinsim diyor. Sızıldayan bir isim diyor, ofsunlandım tinsim diyor. Bu hüsnüne her kimdir o, kıyamettir Allah Allah. Kıyamettir Allah Allah, kıyamettir Allah Allah, kıyamettir Allah Allah. Bu biçimde olmaz mənə, rəvayətdir Allah Allah. Can nəşeydir esirgəmək, cinayətdir Allah Allah, cinayətdir Allah Allah. O gözlerde sönük kalmış, bir de aslana dön kalmış. O gözlerde sönük kalmış, bir de aslana dönük kalmış. Muhabbetten donup kalmış, hikayettir Allah Allah. Hikayettir Allah Allah, hikayettir Allah Allah, hikayettir Allah Allah. Bu biçimde olmaz mənə,
Düşündüğüm şikayettir Allah Allah. Şikayettir Allah Allah. Şikayettir Allah Allah. Şikayettir Allah Allah. Bu biçimde olmaz mənə. Rəvayəttir Allah Allah. Can neşeydi esirgeme. Cinayettir Allah Allah. Cinayettir Allah Allah. Cinayettir Allah Allah. Cinayettir Allah Allah. Pervaz İbrahimli. Çok məşhur, çok sevimli daha bir mahnını eşitdik ve indi sizin fikirlerinizi eşidək. Buyurun. Cavanşir müəllimin bütün həmkarlarıma qoşuluram. Əsərin ifa etmək, belə deyim, şərəfi mənə də nail olduğu üçün çox xoşbəxtəm. Var olun. Rüstəm müəllim, istəyirəm sizin bir neçə kəlmə ilə bir fikrinizi eşidək. Ümumiyyətlə, siz özünüz də Tanrıya çox müraciət eləyən şeirlərinizdə bir şairsiniz. Tanrı ilə söhbəti quran bir şairsiniz şeirlərinizdə və bu Allah Allah kəlmələri, onların belə mahnı ilə bəslənməsi, qucaqlanması necə bir təsir göstərdi sizə? Bu şeirin müəllifini də tanıyıram, Dadaş Mehdi. Dadaş Mehdi. Yəni o şeiri mən ilk çap eləmişəm o Avaq Almanaqda yazı nəşriyyatında. Hətta o dövrdə bu Allah sözlərini o cür təkrarla qoymağa icazə vermirlər. Zorbəla ilə o şeiri çap eləmişdik biz o vaxt. Bir halda ki onun musiqisini Cavanşir bəy yazmışsa çox gözəldir. Mən belə təxmin edirəm ki, mən növbəti mahnının adını çəkəndə burada elə bir gür alqış seri səslənməlidir ki, onun səsi, sədası gəlib sizə də ekran vasitəsilə çatsın. Bu mənim təxminimdir. İndi bilmirəm, yanılıram yoxsa yox, gəlin yoxlayaq. İtkin gəlin mahnısından söhbət gedir. Yəni başqa cür ola bilməzdi. Təxminlərim özünü doğrultdu. Rejissor Lütfi Məmmədbəyov 1993-cü ildə Əlibala Hacızadənin o dövr əl gəzən və oxunan İtkin gəlin povestinə ekran ömrü vermək qərarına gəlir və bu Azərbaycanın ilk serialına çevrilir. Bəstəkar Cavanşir Quliyev o qədər qəlbdən, içdən yanaşır ki bu əsərə və bu işə. Bunun yaratdığı bu mahnı sonradan ayrı bir ömür yaşayır və çox triumf bir ömrünü yaşayır günü bugünə qədər. Və təsəvvür edin, ölməzlik məhəbbət zirvəsindədir. Məhəbbət əbədi ömür deməkdir. Bu ifadəni ancaq Əlibala Hacızadə belə yazıb bizə sevdirə bilərdi. Şairin ruhuna bir alqış gəlin göndərək. Mahnını bizim üçün ilk olarak Aygün Kazımova elə ifa edib ki, bu mahnı tam başka bir ömür yaşadı ve bugün de en sevdiğimiz mahnılar sırasındadır. Ölmezlik məhəbbət zirvəsindədir. Məhəbbət əbədi ömür deməkdir. Ölmezlik məhəbbət zirvəsindədir.
tükenmez. Üsal yollarına qarələlidir. Hicranın yolları bitmez, tükenmez. Üsal yollarına qarələlidir. Ömrünü eşkilə qurban deyən kəs xəyanət əlilə güllələlidir. Ömrünü eşkilə qurban deyən kəs xəyanət əlilə güllələlidir. Xəyanət əlilə güllələlidir. Sızlama ürəyim, sən dözümlüm ol. Bu dünya həm acı, həm də şirindir. Bir gözlə sən ağla, bir gözünlə gül. O dünya əzabına ölsənlərindir. Bu dünya əzabına ölsənlərindir. Ölsənlərindir. Leyla Rəhimova, dostlar, bu dillər əzbəri olan bu çox sevimli mahnıya sən də artıq müraciət etdin. Cavanşir müəllimin təbii ki icazəsi ilə buyur. Burada çox söz deyildi Cavanşir müəllim haqqında. Mən də öz təşəkkürümü bildirirəm ki, məni öz musiqilərinə layiq bilib, məni dəvət etdi və mən də ifa etdim. Bilirsiniz, ilk mahnı qızı mahnısı ifa etmişdim. Bəli, bəli. Mən təşəkkür edirəm sizə Cavanşir müəllim. Allah sizə can sağlığı versin. Nə yaxşı ki varsınız, hər zaman da var olasınız. Buyurun. Sahibəmdə demişdim ki, mən dəli müğənniləri sevirəm. Yəni Sənətə dəlicəsinə belə gözünü deyək də yumub yanaşan. uçub başqa dünyalara gedən müğənniləri mən Bəli, həmişə bəli. sevmişəm və deyə bilərəm ki, ömrümdə bir neçə elə müğənni olub. Rast gəlmişəm elə müğənnilərə. Sonuncusu da Leyladır. Bəli. Leyla haqqında deyə bilərəm ki, inşallah inkişafı normal davam eləyər və mən əminəm ki, gələcəkdə ən böyük müğənnilərdən biri olacaq. Əgər inkişafı istədiyin kimi davam eləsə. Çox təşəkkür ederim. Çünki onun içində bir nüvə reaktoru var. Enerji baxımından. Musiqini oxuyanda elə enerji ilə oxuyur ki, hər bir şeyi unudur yer üzündə. Elə olanda müğənninin ifası yaxşı olur, tamaşaçı da, dinləyici də onu anlayır və o hissləri o da keçirir. Sənə uğurlar arzu edirəm Leyla. İnşallah gələcəkdə Var olun. görüşərik. Yeri gəlmişkən bu məqamı söyləyək ki, mahnını Türk dünyasında da çox sevirlər. Hətta Nəşə Karapöcək belə öz repertuarına bu mahnını salıb ifa eləyib və Asiya Hacızadə, Əlibala Hacızadənin qızı, bu mahnının mətn müəllifi, bu əsərin müəllifi. Asiya xanım, bəlkə bu mahnının bir başqa təsiri var sizə. Bəlkə bu sözlərin yaranışının şahidi olmusunuz, bilmirəm. Nə xatirələr gəldi, keçdi indi göz önündən? Çox sağ olun suala görə. Cavanşir müəllim bir müsahibəsində deyir ki, mən yazanda heç kəs onu görmür, ancaq Allah onu görür. Onun sözü olmasın, mənim atamın da yazılarını ancaq Allah görürdü və bir də o görürdü. Bu mənim üçün bu mahnı xüsusi bir mahnıdır. Bu o qədər həzin, duyğusal bir mahnıdır ki, mənim aləmimdə bu elə mahnının özü ölməzlik zirvəsindədir. Gözəl ifadə elədiniz.
Və həm Aygün xanımın ifası, həm Leyla xanım da çox gözəl ifa elədi. Ümumiyyətlə hər bir insanın taleyi olduğu kimi, sənətkarın taleyi olduğu kimi əsərin də taleyi var. Elə taleyi bu Cavanşir müəllimin əsərlərinin taleyi uzun müddətlidir. Ölməzdi mən deyərdim ki, illər boyu yaşayır və nəsildən nəsilə keçir. Mənim üçün çox özəl mahnıdır bu və mənə elə gəlir hamısı üçün həm musiqisi özəldir, sözləri də özəldir. Hələ sözləri də ölməzlik zirvəsindədir. Çünki o qədər mətləblərə əhatə edir ki, o qədər hər kəsin içindən xəbər verən bir mətindir. Hamının yaşadığı, hamının həyatında olanlardır mətində. Bəli, amma birisi sözlər olaraq qala bilər, amma musiqi o sözləri başqa bir ahəng verir. Hələ Cavanşir müəllim demişkən, məzmunu musiqi şəklində qəlbləri ötürür. Əlbəttə, çox sağ olun Ayşə xanım. Növbəti mahnı da Cavanşir Quliyevin yaradıcılığında özəl yeri olan bir mahnıdır. Al Canımı Gülə Gülə adlanır mahnı. Deməli, şair Mir Yusif Mir Nəsir oğlunun bir neçə şeirinə Cavanşir Quliyev mahnılar bəstələyib. Dəliqanlım, Getmə və bu siyahını uzatmaq olar. Və bəstəkarın 2007-ci ildə bəstələdiyi Al Canımı Gülə Gülə mahnısını ki biz indi eşidəcəyik, onun da ilk ifaçısı bir çox mahnılarının Cavanşir müəllimin ilk ifaçısı olan elə Aygün Kazımova olub. Eşkimin ateşinde eririm gile gile. Senin için yaranmışam, hesap verme bile bile. Bir odunla ocak olmam, şölelenen çırak olmam. Nedendir ki uzak olmam, sana doğru gele gele. Ha gülüm sana doğru gele gele. Bana böyle bakma, yüreğimi yakma. Şimşek olup çakma gülüm. Bana böyle bakma, yüreğimi yakma. Al canımı güle güle. Bana böyle bakma, yüreğimi yakma. Şimşek olup çakma gülüm. Bana böyle bakma, yüreğimi yakma. Al canımı güle güle. Ha gülüm al canımı güle güle. Sen deryasan bense gel, sen ömrümün yelkeni. Son anımda sevsen ben, sevinerem öle öle. Bir odunla ocak olmam, şölelenen çırak olmam. Nedendir ki uzak olmam, sana doğru gele gele. Ha gülüm sana doğru gele gele. Bana böyle bakma, yüreğimi yakma. Şimşek olup çakma gülüm. Bana böyle bakma, yüreğimi yakma. Al canımı güle güle. Bana böyle bakma, yüreğimi yakma. Şimşek olup çakma gülüm. Bana böyle bakma,
güle. Mənə belə baxma, ürəyimi yakma. Şimşek olup çakma gülüm. Mənə belə baxma, ürəyimi yakma. Al canımı güle güle. Mənə belə baxma, ürəyimi yakma. Şimşek olup çakma gülüm. Mənə belə baxma, ürəyimi yakma. Al canımı güle güle. Ay gülüm al canımı güle güle. Al canımı güle güle. Ay gülüm al canımı güle güle. Respublikanın əməkdar artisti Lalə Məmmədova. Hoş gördük Lalə xanım, hoş gelmişsiniz. Çok sağ olun. Ne güzel bir görüş, ne güzel bir ortam değil mi? Bilirəm ki ürəyiniz gəlir bu insanları, bu simaları görmək. Çok. Teşekkürler. Çok sağ olun. Mən çox təşəkkür edirəm. Bugünkü gözəl gecəyə məni də dəvət eləmisiniz. Əlbəttə böyük təşəkkürlərim böyük bəstəkar Cavanşir Quliyevadır. Çünki onun o dəryasından bir damla da bizim üçün böyük bir nemətdir. O 30 ildir artıq səhnədəyəm. Mən hər zaman Cavanşir müəllimin hər yeni mahnısını, hətta oxunmuş mahnılarının qarşısında özümü birinci sinif şagirdi kimi hiss eləyirəm. Elə bir mahnısı da yoxdur ki, oradan mən nəsə yeni bir özüm üçün bir ifaçı olaraq yeni bir avaz, yeni bir belə mahnıda bir toxunuşlar öyrənməmiş o qapıdan çıxım. Mümkünsüzdür. Özdə həmişə də çalışıram, o mənə necə özü oxuyub, o mahnının ruhunu necə bax belə ötürə bilib. İstəyirəm onun haqqını verim. Bilmirəm nə dərəcədə alınır amma mən elə gəlir ki, Cavanşir müəllim öz mahnılarının elə ən gözəl ifaçısıdır. Doğru. Lalə xanım teşekkür edirik. Çok sağ olun iştirakınız için. Alqışlarla yola salırıq Lalə xanımı. Və bu mahnı ətrafında Rüstəm müəllim, istəyirəm bir şey soruşum sizdən. Elə mahnının sözlərini dinləyə-dinləyə. Bu gülə-gülə can almaq nə deyirsiniz bu məsələyə? Bu mümkün olan bir məsələdir, yoxsa necə? O şairlərin, mən sizə bir şey deyim, o şairlərin biraz uydurmasıdır. Nə mənada? Ay İlham pərisi belə gəldi, səni güldürə-güldürə öldürərəm, öldürə-öldürə güldürərəm. Ancaq ifa haqqında bir şey demək istəyirəm. Lalə xanım doğrudan da gözəl müğənnidir, çox gözəl müğənnidir. Mənim də bir neçə mahnımı oxuyur. Təbii ki, bu şeylərin başında Cavanşir müəllimin musiqisi dayanır. Və məktəbi, musiqisi və məktəbi. Məktəbi dayanır. Ramiz müəllim, baxın biz indi söhbət edirik mahnılardan, amma Cavanşir Quliyevin yaradıcılığı dedik axı təkcə mahnı janrı deyil. Orada böyük iri həcmli əsərlər var, orada balet var və tamaşalar təbii ki. Yəni mahnı janrından kənara çıxsaq, bir rejissor və bəstəkar hadisələrin gedişatı, tamaşanın tam başdan ayağa hazır olunana qədər getdiyiniz o prosesdən nələr yaddadır, nələr deyə bilərsiniz bizə? Cavanşir elə bir bəstəkardır ki, ona heç nə izah eləmək lazım deyil. Sadəcə əsəri oxusun və bir dəfə gəlsin sənin məşqində iştirak eləsin. O dəqiqə ruhunu tutur. Aha. Və təkliflərini verir. Və güman edirəm ki, Azərbaycanda o birisi bəstəkarların bəlkə biraz bu xoşuna gəlməsin. Bəlkə də yeganə bəstəkardır ki, onunla işləmək çox rahatdır. Var olun. Niyə? Rahatdır. Buyurun. İşləmək rahatdır. Səbəbini deyim. Mənim vaxtım gətirib ki, gəncliyimdən mənim ətrafımda, dostlarımın içində çoxlu sayda teatr adamları olub. Rejissorlar, aktyorlar. Həyatım elə olub. Və ona görə də
onlardan teatrla bağlı, teatr musiqisi ilə bağlı, ümumiyyətlə teatr sənəti ilə bağlı çoxlu mübahisələr, söhbətlər eşitmişəm və şahidi olmuşam. Və gəncliyimdən də Şəki teatrında gənclər o vaxtı çalışırdı. Rejissorundan tutmuş aktyorlarına qədər, yəni bir qrup məzunlar Bakıdan getmişdilər ora teatrın açılışında, orada çalışırdılar. Və orada bir çox tamaşalar mən işlədim və oradakı mənim təcrübəm, teatr təcrübəm, əslində teatr musiqisinin əsasında dramaturgiya durur, dramaturji durur. Yəni, çünki teatr özü hərəkət hadisə olduğu üçün, dramaturji olduğu üçün musiqisi də heyl olmalıdır. Dekorasiyası da, kostümləri də. Bu hamısı vəhdət təşkil edən bir şeydir, sənət. Ona görə də dediyim odur ki, təcrübə topladığım üçün teatr musiqisində ola bilsin ki, biraz rahatlıq yarada bilirəm rejissorlara. Yəni, onların nə istədiyini anlayırım. Anlayırsınız. Buyurun Ramiz bəy. Təbii ki, Cavanşir təvazökarlıq eləyir. Yəni, burada təcrübə çox şey deyə bilər. Amma təcrübənin yanında istedad olanda Cavanşir isə istedadlı bəstəkardır. Onda nəticə olur. Mən bunu əlavə eləmək istəyirəm. Gözəl, çox sağ olun, var olun. Və bir də Cavanşir Quliyev təkcə televiziya tamaşalarının yox, elə paytaxt teatrlarında, bölgə teatrlarında tamaşaya qoyulan neçə-neçə əsərlərin bəstəkarıdır, neçə-neçə kino musiqisinin bəstəkarıdır. Yəni, bugün biz onun haqqında danışırıqsa, bu mətləblərin hamısını söyləməliyik. Keçirik növbəti mahnıya. Ötən əsrin 90-cı illərində, hardasa bu illərin sonunda Aygün Kazımova özünün solo konsertlərindən birində bəstəkara müraciət edib, ondan ritmik bir mahnı yazmasını xahiş edir. Bu xahişini bəstəkar böyük məmnuniyyətlə yerinə yetirir və sözləri Mir Yusif Mir Nəsiroğluna məxsus Ay Dəliqanlı mahnısı yaranır. Hansı ki, bu mahnı bütünlüklə Aygün Kazımovanın xarakterini ifadə edirdi və həmin konsertdə ifa olunan mahnı tamaşaçı tərəfindən gür alqışlarla qəbul olunur və sevilir. Vuran ürəydim, sənə gəl
Star artist şöyle Sefer Aliyeva. Çok sağ olun, teşekkürler. Şöyle teşekkür edirik. Şöyle buyurun. Cavanşir müəllimdə xoşuma gələn bir xüsusiyyət odur ki, bugün bütün bu mahnıları orijinal ifaçıları gəlib ifa eləyə bilərdi, düzdürmü? Bəli, Amma görün nə gözəl, yaradıcı qəlbi var, gənclərə yol açan qəlbi var ki, bugün bütün bu mahnıları hər birini, yəni belə deyək də, yeni nəsil, gənc nəsil ifaçılar ifa eləyir və mahnılar yaşayır. Belə də olmalıdır. Çok sağ olun buna göre Cavanşir müəllim ve tabii ki inanıram ki bu bizim son işimiz değil. İnşallah 3. 4. 5. mahnılarımız da olacak ve biz hele çok güzel konsertler vereceğiz. Cavanşir müəllimin mahnılarından ibaret. İnşallah. Dünyada her şey yenilenir. İnsanlar yenilenir, heyvanlar yenilenir, bitkiler yenilenir. Her bir şey yenilenir. Bu təbiətin qaydasıdır, qanunudur, Allah'ın koyduğu kanundur. Müğənniler de yenilenir. Ona göre de bugünün məşhur adlı sanlı müğənniləri özlerini çok da rahat hiss eləməsinlər. Çünkü arkadan gelenler var ve zaman gelecek, yerler dəyişiləcək. Bu təbiətin, inkişafın, cəmiyyətin qanunudur. Buna hazır olmalıdırlar. Biz de öz tərəfimizdən bu yeni nəsli daha da hazırlıqlı vəziyyətdə gətirməliyik ki, tamaşaçıların qarşısına yüksək səviyyədə çıxsınlar. Çok sağ olun sənətkar. 1993-cü ildə bəstəkar Cavanşir Quliyev şahidi olduğu eşq əhvalatını nota köçürür və romantik hisslərə bürünmüş Yaz Yağışı mahnısı beləcə dünyaya gəlir. Mahnını ilk dəfə Cavanşir Quliyev və Aygün Kazımova bir yerdə duet olaraq ifa edirlər. Gözyaşı tək mənə tanış. Gözyaşı tək mənə tanış. Mənə Yağış yağır, yaz yağışı. Əsər dolu bir baxışın, bir baxışın. Hatırladır bana yağış. Gözyaşı tək mənə tanış. Gözyaşı tək mənə tanış. Mənə tanış. Görüş yeri tenha çınar. Sevgi dolu pıçıltılar. Haterimde bir canlar. Geri dönmez öten anlar. Geri dönmez öten anlar. Öten anlar. Öten anlar. Yüreğimde yaş sıkılır. Gözlerimde yaş sıkılır. Yaş sıkılır. Yaz yağışı senin tek kaş.
Cavanşir Quliyev, dostlar. Bu məşhur mahnı yeni bir nəfəsdə, yeni bir təqdimatda və bravo kəlmələrindən başqa deməyə bir sözümüz yox. Var olun, var olun. Lalə xanım, məncə bu sizin üçün də çox önəmli bir yer aldı artıq yaradıcılığınızda. Mən birincisi Cavanşir müəllimə təşəkkür edirəm ki, belə gözəl mahnılarını, artıq imzasını qoymuş mahnıları yenidən mənə də etibar eləyir. Etibar elədiyi sənətçilər sırasında mən də varam. Cavanşir müəllimə mən Allahdan bir can sağlığı arzulayıram. Rahat ömür arzulayıram. Bir də yaradıcılıq. Yaradıcılıq heç vaxt bitib tükənmir onda. Hər gün bir yeni mahnı, bir yeni nəğməsi var. Sağ ol qızım, təşəkkür edirəm. Mən bütün bu veriliş boyu müğənnilərimiz təşəkkür edirdilər ki, bizə mahnı verdi. Əslində təşəkkürü bəstəkar eləməlidir ki, onun mahnılarını oxuyurlar. Çünki mahnı bəyənilir ki, oxunur. Yəni bəyənilməsə oxunmaz və oxuyurlarsa deməli bəstəkar işini yaxşı görüb və o razıdır. Yəni bu iki tərəfli bir təşəkkürdür, minnətdarlıqdır təbii ki. Mən də təşəkkür edirəm müğənnilərə. Çox sağ olun. Əziz dostlar, Lalə Məmmədovanı alqışlarla yola salırıq. Təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun. Mən təklif edirəm ki, Cavanşir Quliyev səhnədə qalsın, xahiş eləyək elə öz ifası ilə bitirsin verilişi. Necə deyirsiniz? Cavanşir müəllim, sağollaşırıq qonaqlarımızla, tamaşaçılarımızla sizə dərin təşəkkürümüzü bildiririk. Musiqimizə bəxş etdiyiniz bu parlaq incilərə görə sizə can sağlığı arzu edirik. Hər zaman ayaqda olun, yaşayın, yaradın, bəstəliyin, sevindirin bizi. Sağ olun, sağ olun, sağ olun. Mən də təşəkkür edirəm, uğurlar arzulayıram mən də sizə. Var olun Cavanşir müəllim, çox sağ olun. Çox təşəkkür edirik. Alqışlayaq ürəkdən Cavanşir müəllimi. Buyurun siz keçin, əyləşin royal önündə. Mən isə əziz tamaşaçılar Cavanşir müəllimin indi ifa eləyəcəyi Sənsizliyin mahnısı haqqında sizə bir neçə kəlmə deyim. 1989-cu ildə bizim xalq artistimiz Amalə Pənahova Şıxəli Qurbanovun Sənsiz əsərini ekranlaşdırmaq qərarına gəlir və müraciət eləyir Cavanşir müəllimə ki, məhz Sənsiz adı ilə bağlı bir mahnı yazsın və bəstəkar Rəsul Rızanın sözlərinə, Sənsizliyim şeirinə indi eşidəcəyimiz, özünün ifa etdiyi bu mahnını bəstələyir. Tamaşada mahnını Cavanşir Quliyev Amalə xanımla bir yerdə ifa edirlər. Amma illər sonra Brilliant Dadaşova bu mahnını bizə sevdirir öz səsində və bugün də hər zaman musiqi meydanında Cavanşir Quliyev bu mahnını bizə təqdim edəcək. Mən tamaşaçılarımıza sonsuz təşəkkürümü bildirirəm və söyləyirəm ki, var olsun bəstəkar, yaşasın musiqi, hər zaman musiqi. Şərqlərdə ləpələndi
nəğmələnmir sənsizlikdə. Şəhərlərdə ləpələnmir sənsizlikdə, sənsizlikdə, sənsizlikdə.